Bütün oxucularınızı salamlayıram. Bugün mən sizə Jean de La Fontaine'in Nağıllar adlı kitabını təqdim eləmək istəyirəm. 17-ci əsrdə yaşamış fransız yazısı, şairi əsasən uşaq ədəbiyyatı yazısı kimi tanınırdı. Yazarın nağıl və təmsilləri öz dilinə, poetik üslubuna və həyatsevərliyinə görə bir-birindən fərqlənir. Və onu da qeyd eləmək istəyirəm ki, yazarın təmsil və nağılları Avropa sənətkarlarının diqqətini cəlb eləmiş, onlara ilham mənbəyi olmuşdur. Bu kitabın içərisində onlarla nağıl öz əksini tapmışdır. Onlardan bir neçəsinin adını sizlərə sadalamaq istəyirəm. Burada Dikbaş Palıd, Aslan və Milçək, Acgöz Qarğa, Hiləgər At, Aslanın Sarayı, Xoruz və Tülkü və digər onlarla nağıl öz yerini almışdır ki, bunu bütün oxuculara tövsiyə edirəm.